İlham Əliyev həbsdə olan bloger Mehman Hüseynovun işini nəzarətə götürüb. Hökumət dairələri məlumat yayıb ki, bloger yetirmədiyi cinayətə görə həbsdə saxlanılmasından narazılıq doğuran və azadlığa buraxılması xahişi ilə İlham Əliyevə məktub yazıb. Daha sonra isə Əliyev işin obyektiv və ədalətli araşdırılması ilə bağlı tapşırıq verib. Xatırladaq ki, 2 gün öncə müxalif partiyalar və ictimai fəalların Mehman və digər siyasi məhbuslara azadlıq tələbi ilə təşkil etdiyi mitinqə 10 mindən artıq insan qatılıb. Yanvarın 20-sində Şəhidlər Xiyabanını ziyarət zamanı Milli Şuranın 20-dən çox tərəfdarı saxlanılıb. Məhkəmə onlardan bir neçəsinə cərimə və sutqalıq həbs cəzası kəsib. Digərləri haqda yenilik yoxdur. Cəza çəkmə müəssisələrində aclıq aksiyasını davam etdirən siyasi məhbusları bir-birindən ayıraraq başqa yerlərə köçürüblər. Onlar Mehman Hüseynova dəstək olaraq aclığa başlamışdılar. Bugün İsrail qırıcılarının Suriya paytaxtı Dəməşqi bombalaması nəticəsində azı 11 nəfər ölüb.